dəstədə böyük şücün bu. Bütün bu sahə hamısı yanıb bax göstər, dedim bəli. Üç tutardan üzü bura qədər. Bütün hər yer yanıb, üç dənə şəhidin qəbrinə yaxın yetmir. İşğaldan azad olunmuş Azərbaycan torpaqlarında 1-ci Qarabağ müharibəsində həlak olan şəhidlərimizin qəbirləri tapılıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bununla bağlı sosial şəbəkələrdə görüntülər yayılıb. Görüntülərdən belə məlum olur ki, işğaldan azad olunmuş rayonlardan birində geniş bir ərazidə yanğın olub. Yanğın nəticəsində orada olan 3 məzardan başqa hər yer yanıb. Həmin məzarların 1-ci Qarabağ müharibəsində həlak olan şəhidlərə məxsus olduğu bildirilir. Allahın mövcudiyyəsidir, böyük gücün bu. Bütün bu sahə hamısı yanıb, bax göstər, dedim bəli. Üç tutardan üzü bura qədər, bütün hər yer yanıb, üç dənə şəhidin qəbrinə yaxın yetmir. Ot, bax nə şəkilləri zədələnməyib, nə özləri. Qıranlığında bir şəkil. Allahın mövcudiyyəsidir. Orada elə deyil. Bu xududur. Hə, o aydındır, o da insan. Zəmi o İsmailin oldu, o vaxt parun patladı. Çox bizə bura yanmıyor. Hə, üç dənə bu qəbir. Yəni bunu kimsə kiməsə desə ki, belə bir şey var, heç kim inanmaz o. Bunlar paşdır, paşdır, şəhidlər paşdır. Onların paşlığına görədir bu. Görsənə, hər tərəfi yanıb, o qəbir. Allah rəhmət olsun. Her taraf yani, her taraf.